Aleykümü selam ve rahmetullahi ve berekatuhu. Qardaş sual verdi ki, həkim bir dərman yazıb, 100 mg tərkibində 29 mg alkoqol var, içmək olarmı? Ümumiyyətlə, bu dərmanların tərkibində alkoqolun, yəni spiritin olması bu barədə ümumən belə demək istəyirəm. Yəni, əgər o içində olan alkoqol içində olan, dərmanın içində olan, qatışıq olan suyuna, dərmanın suyuna qatışıq olan o spirt cüzi bir miqdardadırsa, bunda problem yoxdur. Yəni, cüzi bir miqdardadır ki, hətta insanın ağlını aparmır və ya insanı sərxoş etmir, insana təsir etmir, heç bir şey hiss eləmirsən. Aydındır. Əgər bu yoxdursa, onda içmək olar və bu haram deyil. Və bu barədə Şeyx İbn Üseymin rahimehullahın və Şeyx Salih el-Fovzan hafizahullahın və digər böyük alimlərin fətvaları var. Və digər böyük alimlərin fətvaları var ki, əgər dərmana qatışan, o suya qatışan spirt cüzi bir miqdardadırsa, yəni insan hiss etməyəsi dərəcədə azdırsa və insanı sərxoş etmək mümkün deyilsə bundan və bunu istifadə etmək icazəlidir. Yox, əgər əksidirsə, çoxdursa, onda olmaz. Barakallahu fikum.